Azərbaycan ərazisində irili xırdalı 8550-dən artıq çay var. Onların da 87%-i yağış suları ilə qidalanır və bu çaylarda intensiv yağıntılar nəticəsində sel yaranır. Ölkəmizdə ən təhlükəli dağ çayı isə Kiş çayı hesab olunur. Bu səbəbdən çay boyunca müəyyən hissələrdə hər il qabaqlayıcı tədbirlər görülür. Yeni bəndlər tikilir. Mövcudları əsaslı təmir olunur. Dayandığımız ərazi Kiş çayının məcrasıdır. Gördüyünüz kimi Kiş çayında hal-hazırda su yoxdur. Lakin Kiş çayı ölkəmizin ən dağıdıcı çayıdır və sel suları zamanı özü ilə iri həcmli daşlar gətirir. Bu daşlar hətta 60 tona yaxın çatır. Prezidentin sərəncamı ilə Kiş kəndini qorumaq üçün, Şəki şəhərini qorumaq üçün sahil bərkitmə bəndləri salınır. Artıq gördüyünüz kimi bu hissədə sahil bərkitmə bəndləri salınır və bu işlər davam edir. Dağlıq ərazilərdə elə kəndlər var ki, çaya yaxın yerdə salınıb. Ona görə də hər il təsərrüfatlar, əkin sahələri, yollar sel suları altında qalır. Seldən əziyyət çəkən yaşayış yerlərindən biri də Kiş kəndidir. Tarixi min illərlə ölçülən kəndin bir hissəsi sel suları ilə yuyulan yaylanın üzərində salınıb. Çayın bu hissəsində qaya uçqunları olduğundan yeni bəndlər tikilir. Ötən ilin tapşırığına əsasən biz 532 metr sahil bərkitmə işi görmüşük. Bəndin hündürlüyü 9 metrdir. Hal-hazırda da cari ilin tapşırığını normalara, qaydalara əsasən keyfiyyətlə işləyirik. Şəkinin digər təhlükəli ərazisi isə Şin çayının məcrasıdır. Burada mövsümə uyğun qabaqlayıcı işlər başlayıb və qabion bəndlər tikilir. Nəzər alsaq ki, hər il dağ çayları 1 milyon ton daş çınqıl gətirir, onda çayların məcrasını təmizlənməsi də mütləqdir. Bu ilin istismar tədbirlərinə uyğun olaraq 450 kub metr həcmdə qabion bənd qurulması nəzərdə tutulmuşdur. İdarəmiz bununla yanaşı beton bəndlərin də yenidən qurulması işlərini həyata keçirir. Bundan başqa çaylarda bəndlərin salınması işləri də podratçı təşkilat tərəfindən həyata keçirilir. Kiş çayında bu il üçün ümumilikdə 400 metrdən artıq sahil bərkitmə işləri görüləcək. Nəzərdə tutulan işlərdən əlavə ehtiyac yaranarsa, həm Kişdə, həm də Şin çayında əlavə qabaqlayıcı tədbirlər də həyata keçiriləcək. Əli Səmədov, İbrahim Mustafayev, ASTV Xəbər.